Kəlbəcərə çox bağlı idi o. Kəlbəcər rayonu o həqiqətən də çox bağlı idi. Və bir arzusu vardı ki, tezliklə biz torpağımızı alandan sonra mənə deyirdi ki, biz orada bir balaca bir ev tikib, ömrünün bir hissəsini o torpaqlarda yaşamaq istəyirdi. Və o arzu ilə də getdi, rəhmətə getdi. Döyüşçüləri onun haqqında elə hadisələr, elə xatirələr danışır ki, hər biri bir əfsanə, hər biri bir qəhrəmanlıq dastanıdır. Özü də sevə-sevə, həvəslə danışırlar. İtkisinə isə acıyırlar. Əskərləri ilə yanaşı, kəlbəcərlər də onu çox sevirlər. Qəhrəmanımız barəsində fəxrlə, ağız dolusu danışırlar. Kəlbəcərin müdafiəsini Zahar Rzayev qədər quran, Kəlbəcərdə əhali ilə Zahar Rzayev qədər səmimi münasibətdə, təmasda olan mən digər hərbiçi görmədim. Kəlbəcərlərdən soruşum. Görün, oğullar üçün necə? Bir komindan dolu. Kəlbəcərlər hamısı onun başını and içirdi. Söhbət xalqımızın qəhrəmanı oğlu, Azərbaycanın ilk briqadasının 701 saylı hərbi hissəsini yaradan general Zadir Rzayevdən gedir. O Zadir Rzayevdən ki, general rütbəsini 1992-ci ilin oktyabrın 19-unda Səngərdə alıb. Tanrı hər hərbiçiyə Səngərdə döyüşərkən general rütbəsi almaq nəsib etmir. Amma bu xoşbəxtlik ona nəsib oldu. Çünki o, Yaradanın seçilmişlərindən idi. Seçilmişlər isə Yaradan tərəfindən hər zaman mükafatlandırılır. Rzayev Zadir Rzaoğlu 10 oktyabr 1937-ci ildə Azərbaycan Respublikası Lənkəran rayonu Şürük kəndində anadan olub. 1955-ci ildə Şürük kənd orta məktəbini bitirib və həmin il Azərbaycan Pedagoji İnstitutunun Fizika-Riyaziyyat Fakültəsinə daxil olub. 1956-cı ildə ailə vəziyyəti ağır olduğundan təhsilini yarımçıq qoyub. Biz 5 qardaş olmuşuq, 5 bacı. Biz heç kimdən qorxmamışıq, ondan o qədər qorxmuşuq. Hətta böyük qardaşım da ondan çəkinirdi. O evə gələndə elə biz hamımız bir yerə yola idi onun qabağında. Onda Sovet hökuməti vaxtı idi. Dediyi sözü gərək həmin elə bir ki, ikinci atamız idi. O sözü dedi ki, bugün bu işi eləməlisiniz, bu iş olmalı idi. 1958-ci ildə Bakı Ali Ümumqoşun komandirlər hərbi məktəbinə daxil olub və 1962-ci ildə həmin məktəbi əla qiymətlərlə bitirib. 1962-ci ildən 1967-ci ilə kimi Almanya Demokratik Respublikasında yerləşən Sovet Silahlı Qüvvələrinin tərkibində xidmətə göndərilib. Həmin müddət ərzində orada bölük komandiri vəzifəsində çalışıb. 1967-ci ildən 1975-ci ilə kimi Zakafqaziya Hərbi Dairəsində Ermənistan Respublikasının Gümrü şəhərində hərbi xidmətini davam etdirib. 1971-ci ildə Frunze adına Ali Hərbi Akademiyaya daxil olub. 1975-ci ildə akademiyanı bitirib. Alay komandirinin müavini kimi Bakı Dövlət Universitetinin hərbi kafedrasına göndərilib. 1988-ci ildə Bakı Dövlət Universitetinin Mülki Müdafiə Kafedrasının müdürü təyin olunub. İndi mən müəllimim də, işləyirəm də, xəbərim var da, 17 il mən o Azi Universitetdə olmuşum. İndi Bakı Əli Neft Məktəbi bədən tərbiyəsi kafedrası baş müəllimdə. Ot əsas ot tərbiyətli də olmalıdır. O idman indi yaxşı alınmırdı. O vaxtımız yoxdur. Əsas o ancaq
Birlikdir, birlikdir də istəyirlərə də almaya. Anda fizika üçün o da fizikadır lazımdır. O Zavur Zayıvının Zavur Zayıvı. O nə gözəl insan olub, insanlığındır da, bilirsiniz də, nədir? İnsanlığın. O bu bizə öyrənmişdi. 9 oktyabr 1991-ci ildə Şıx qəsəbəsindəki keçmiş Sovet ordusunun 18-110 saylı hava desant alayının bazasında yenicə yaradılan 701 saylı briqadanın komandiri təyin olunub. Müharibə başlandı. O gəldi, dedi ki, mən işdən azad olmuşam, ərzə yazmışam və gedirəm cəbhəyə. Mən kədərləndim. Kədərləndim ona görə, çünki mənim atam tarixçi idi. İkinci Dünya Müharibəsinə getmişdi və qayıtmadı və mən atasız böyümüşdüm. Ata məhəbbəti görməmişdim. Zadir Rzayev Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin yaranmasında əvəz olunmaz xüsusi xidmətləri olan bir zabit olub. 1991-ci ildə 1-ci batalyonun yaranmasında, xüsusilə də 1-ci briqadanın yaranmasında xüsusi xidmətləri olub və həmən briqadanın da komandiri olubdur. Hərbi hissənin əsgərləri 1991-ci il dekabrın 8-də Şəhidlər xiyabanında hərbi and içdikdən sonra döyüş gedən ərazilərə göndərilib. Mən Azərbaycan Respublikasının vətəndaşı Novruzlu Əmirxan Məzlioğlu silahlı qüvvələri sırasına daxil olarkən vətənim Azərbaycana və onun xalqına sadiq olacağam. Mən tənəli sürətdə and içirəm. Onun rəhbərliyi altında şəxsi heyət Şuşa, Laçın, Ağdam, Göranboy rayonlarının kəndlərinin müdafiəsində iştirak edib. 16 iyun 1993-cü ildə Müdafiə Nazirinin müavini və eyni zamanda cəbhə komandanı təyin olunub. 2 noyabr 1993-cü ildə yaşa görə ehtiyata buraxılıb. 2000-ci ildə Azərbaycan Respublikası Müdafiə Nazirliyinin ehtiyatda olan zabitlər konfederasiyasının sədr müavini vəzifəsinə təyin olunub və eyni zamanda Azərbaycan Respublikası Müdafiə Nazirliyinin hərbi elmi mərkəzində baş elmi məsləhətçi vəzifəsində çalışıb. Elə bir məqam var, onu çoxları bilmir. 93-cü il hadisələrində imperiyapərəst qüvvələr Lənkəranda, Azərbaycanda böyük hadisələr törətdilər. Təkcə erməni ilə yox, separatçılıq əməlləri ilə də Azərbaycana güclü zərbələr vurmaq istədilər. Şimaldan bölmək istədilər, cənubdan bölmək istədilər. Haman günlərin ən dəhşətli çağında Zaur Rzayev Ulu Öndərimizə telegrama ilə müraciət etdi, Azərbaycanın bütövlüyünün keşiyində durduğunu bəyan elədi. Azərbaycana sadiq qaldığını dedi. 92-ci ildə, oktyabrın 19-u, səhv eləmirəmsə, bizim heç bir xəbərimiz də olmamışdır ki, ataya dövlət tərəfindən, yəni ata tərəfindən deyirəm ki, bizə heç məlumat da verilməmiş ki, ataya dövlət tərəfindən general rütbəsi veriləcək. Atam o vaxtı Kəlbəcər döyüşlərində iştirak edirdi və səhv eləmirəmsə, yəni uğurlu döyüşləridir. Və o mənim üçün böyük bir fəxr idi ki, atam məhz səngərdə olalı, özü də bilməyə-bilməyə, o rütbəyə layiq olub. Xanımı Dilşad Rzayeva deyir ki, həmişə komandirin cibində balaca bir Quran kitabı olardı. Xanımı düşünür ki, bəlkə də generalı o ağır döyüşlərdə Allahın müqəddəs kitabı qoruyurmuş. Seyid nəslindəyik. Babam uzun seyid idi o. Öz həyat yanı torpağını fəxr edib, bura qəbr, xalqın adına qəbristanlıq olub. Orada yazılıb da Seyid Rıza ocağı, baxa bilərsiniz. Həmişə bura ocaq olub biz üçün, onun üçün də ata evi olub onun. Bu ev onun atasının evidir. Əskərləri məğrur komandirin həmişə əlində pulemyot döyüşün önündə getdiyini deyirlər. Savadlı, peşəkar, qorxmaz, cəsarətli
ve vatanperver insan olup General Zade Rıza'yı. Kartla aldık pensiyonu, gidirdik Kapital Bank'a. Orada növbəyə qalırdı. Ona dedilər ki, yoldaş general, siz nə üçün növbəyə qalırsınız? Ayıbdır. Dedi, yox, qanun hamısı üçün qanundur. Komandirlər döyüşdə əmr verir, həmişə irəli. Ancaq rəhmətlik Zaur Uzayev həmişə əmr verərdi ki, ardımca. Çünki həmişə özü silah əlində əsgərlərin qabağında gedərdi döyüşə. Zadir Rzayevlə bizim ən çox döyüş istiqamətlərimiz Ağdərə istiqamətində, Kəlbəcərdən Ağdərə istiqamətində kəndlərin alınmasında. Özü bir komandir kimi həmişə, deyərdim elə, bizdən öndə gedən bir komandir olubdu. Və onun səyi nəticəsində, o yay kampaniyasında Ağdərə istiqamətindən bir çox kəndlər düşməndən azad olunmuşdu. Ağdabandan, meşənin içindən düşdüyük Çapar kəndinə. Çapar kəndindən göy qabağa gedirik. Deməli, öyə yoxdurlar, beş qoyurlar, qaçırlar. Deməli, güllə atılana qədər gedirik də, harada elmələr güllə atacaqsa, bu da elmələr budadır. Gəldi elə bir qozlu köpəyə çatmamışsa, döngələr var yolun kənarında. Birdən bizi gülləyə tutdular. Uzaqdan planetini atıca tutdular. Zahir Rızaev de qabağa gedir Zadir Rızaev'de. Zadir Rızaev'i güclə biz geri oradan götürə bildik. Onun üstünə bütün zabitlər, zabit yoldaşlarım, əzəri, hamımız onun üstünə şeylədik ki, bizə güllə dəyilsin, ona dəyilməsin. Çünki o həddən artıq savaddır və bütün zabitlərin, bütün əskərlərin qayısına qalan bir komandir idi və vətənini sevən komandir idi. Bir təsadüfən sağ tərəfə boylandı, gördüm, komandir əlində pulemyot, bu da atəş açır. Elə döndüm, dedim, komandir, narahat olmayın, hələ cəbhə xətti yarılmayıb, hər şey qaydasındadır. Dedi, sağ ol bala, hər şey görürəm, narahat olma, sən də ateşinə davam elə. Bax, o döyüşü axıra qədər bizlə döyüşdə iştirak elədi. Kolonun önündə gedirdi, gecə olmasına baxmayaraq, hərçənd ki, yolda çox düşmən pusqusu ola bilərdi. Ona baxmayaraq, o öz maşında əlində RPK pulemyotu, kolonun önündə gedirdi və təbii ki, bu bizə ruh verirdi zabit və əskərlərə, onun tabiçiliyində olan heyətə. Biz qorxmazlığı, belə deyim, ondan öyrəndik. Zvodda, komandir zvodda sən o 50 metr arxısına gedirsən, bölmə komandiri sən 100 metr gedirsən, onun ustamdan kambriqda, kambriqdan. Onun 500 metrini arxada, o pastayla qabağda idi də, bilirsiniz nədir. Onun zavruzayla baxanda, sən onu baxırsan, gözlə baxırsan, heç nə qorxmursan da. Baxırsan, əsas bu olub da onunla. Əslində, General Zadir Rızayev vətəni övladı kimi sevirdi. Övladlarından çox orduya, vətənin müdafiəsinə vaxt ayırırdı. Daima ordumuzun inkişafına çalışırdı. Oğlu Sərxan atasının onlara miras qoyub getdiyi ən böyük sərvətinin bu vəsiyyət olduğunu deyir. Dürüst olun, vətəni sevin, vətənpərvər olun. Ürəyində ən çox istəyirdi ki, mən kiçik olduğuna görə, istəyirdi ki, mən onun yolunu davam etdirim. Düzdür, bunu mən şəxsən bildirmirdi. Ancaq, belə deyək də, fikirlərindən, danışığından fikir verirdi ki, istiqamət istəyirdi ki, versin ki, mən hərbiçi olum. Düzdür, atam tərəfindən hansısa bir məcburiyyət yoxdur. Yekunda mən digər sahəni seçdim və o vaxtı mən instituta qəbul olunanda mənə bir kəlmə bildirdi ki, dedi ki, hansı sahədə fəaliyyət göstərdiyin, yəni göstərməsindən asılı olmayaraq, hansı sahədə işlədinsə, həmişə ən birinci vətənpərvər ol. Vətəni və xalqına, dövlətinə həmişə şərəf və layiqətlə xidmət elə. Zadir çox sadə insan idi. Həmişə imkansızlara köməklə edirdi. Vətənpərvər hərbiçi idi. Vətəni vətənə görə öz canına qurban verməyə hazır idi. O çox vaxtı hərbi hissədə olurdu.
Buna baxmayaraq, yorğun gəlirdi və uşaqların tərbiyəsi ilə onların dərsləri ilə maraqlanırdı. Və uşaqlara deyirdi ki, əvvəl yaxşı insan olun, sonra təhsil alın, vətəni sevin, mən göz bəbəyi kimi qoruyun və Azərbaycanın görkəmli vətəndaşı olun. Yəni, Zaur müəllim həm bir ata idi, həm də çox zəhmli, tələbkar, öz işini peşəkar bilən bir general idi. Təsəvvürüm ki, o hər döyüşdən öncə, hər əməliyyatdan öncə yığırdı komandirləri. Həmişə də maraqlanırdı əskərlərin yeməyini, paltarlarını. Daha ona qədər maraqlanır ki, paltarlarını yuyublarmı, yeyiblərmi, çimiblərmi, bunların hamısıyla daha çox maraqlanırdı. Onun üçün fərqi olmamışdı. Hərbi xidmətdə olan əskər hansı rayonun, hansı bölgənin sakinidir. O deyərdi ki, bu vətənin əskəridir, bu torpağını qoruyan əskərdir, bu ananı qoruyur. Ona görə o əskərlərini çox sevirdi. Əskərlərinə qarşı həddindən artıq mehriban, qayğıkeş, diqqətli bunları mən valideynlərindən eşitmişəm. Əskərlikdə olmuş canlı insanlardan eşitmişəm. O ailəsini aylarla görmürdü. Kəlbəcərdə olanda aylarla, illərlə görmürdü. Heç zaman düzlə bir dəfə zəng edərdi, deyərdi ki, hə, necədirlər bu yanda? Mən özüm, yəni, işimlə bağlı olan tədbirlərdə iştirak etdiyim zaman və eyni zamanda digər tədbirlərdə iştirak edərkən, məndən həmişə ata adını soruşanda, deyirdim, mən əsl adını deyirdim, Zadir. Və Kəlbəcərlər çoxdur və ümumiyyətlə, bütün Azərbaycan xalqı da bilir ki, mənim atamın əsl adı Zadirdir, Zaur deyil. Zaur sonradan ona bir ad veriblər. Bakı, sözümüzü Bakı Dövlət Universitetində hərbi kafedrada işləyən zaman. Və onlar həmişə mənə deyiblər ki, hələm qardaşım, o bir qardaşım da sağ olan vaxtı, siz elə bir igid insanın uşaqlarısınızsa, siz həmişə hansısa bir məclisə, harasa gedəndə həmişə oca başda gedəcəyiz. Sürücü mən və general biz yola çıxdıq və yolun bir hissəsində bizdən öndə, qabaqda mən bir qaraltı gördüm və şübhələndim. Çünki həmin vaxtlar ermənilərin kəşfiyyatı, diversiya qrupları adlamışdı biz tərəflərə. Və tez sürücüyə göstəriş verdim ki, maşını yolun kənarına zahman olan yerə çək və tez çövür. Maşından düşdüm, dedim, cənab general, bəs qabaqda şübhə doğru bir qaraltı gördüm. Siz burada gözləyin, mən tez aydınlaşdırım, gəlin. Komandir tez silahını götürüb düşdü ki, mən səni tək qoya bilmərəm, gedəsən. Mən bir də təkidlə dedim ki, yəni sizi bir şey olsa buradan çıxartmaq lazımdır. Maşını çöndərin, siz oturun, atışma bir şey olsa sürün çıxın gedin. O qolumdan tutdu ki, oğul, mən səni bura gətirməmişəm ki, burada havayı xərcləyim. Və sən baxma ki, mən komandirəm, generalam, mən də sənin kimi əskərəm, sənin kimi güllə ata bilərəm. İkimiz də gedib dəqiqləşdirəcək, bir şey olsa atışacaq və bir şey olsa ikimizdə bir olacaqdır. Yəni, Zaur müəllimin belə qətiyyətli, qorxmaz hərəkətləri vardı. Onun rəhbərliyi ilə Kəlbəcər istiqamətindən hücum zamanı hərbi hissə Ağdara rayonunun Çapar, Kəmərli, Aterq, Dırımbon, Zərdixaç, Umudlu, Zəylik, Qozlu Körpü, Qozlu, Pagasamir, Qızılqaya, Erin Oratak, Koçaqot və Narıncılar kəndlərini düşməndən azad edərək Vəng kəndinə çatıb. Nəticədə strateji əhəmiyyətə malik olan Ağdərə-Kəlbəcər yolu açılıb. Laçın istiqamətində Hoçaz dağı uğrunda gedən döyüşləri mən qeyd eləmək istərdim. Deməli, onun rəhbəriyyə altında biz deməli, bir əməliyyat quruldu. Hoçaz dağı düşmən əlində idi. Onun azad olunması üçün bir plan quruldu. Bir plan quruldu və o plan çox uğurla, demək olar ki, az bir itki ilə və çox bir qənimətlə uğurlu bir əməliyyat keçirdi.
uğurlu aparılan döyüş əməliyyatları nəticəsində düşməndən 4 ədəd T-72 tankı, 1 ədəd deməli 120 mm'lik mina atan, 2 ədəd piyadaların döyüş maşını BMP-1 və küllü miqdarda həmin tanklara döyüş sursatı əldə edilmişdir. Ağdəri ilə Kəlbəcər arasında kəndlərin azad olunmasında Zaur müəllimin şücaəti, qəhrəmanlığı xüsusi bir qəhrəmanlığıdır. 36-37 kənd azad elədilər. Drambondan tutmuş Kasabetdən, Orta kənddən, düz çərəklərə qədər nə qədər erməni kəndi vardı, Qozlu körpünün hamısının azad olunması o kişinin xidmətləri idi. Və hətta azad eləyəndən sonra belə o kəndlərin gəlib əhalisi ilə maraqlanırdı. Bizim cəmaat gedib orada yerzad götürüb hamısı məskunlaşırdılar belə. Ağdərə əməliyyatında hərbi hissənin birinci taboru təxminən 500 nəfər canlı qüvvə, bir tank və hərbi hissənin artilleriyası iştirak edib. Düşmənin çoxlu sayda canlı qüvvəsi, 6-dan artıq tankını və piyadaların döyüş maşınını məhv ediblər. 1992-ci ilin oktyabrında gerçəkləşdirilən hücum zamanı hərbi hissə Laçının Xoçaz yüksəkliyini tutub. Laçının 40-a yaxın kəndi düşməndən azad edilib. 1992-ci ilin sentyabr ayında hərbi hissəmizi Laçın istiqamətində döyüş əməliyyatları aparılması üçün əmr verilmişdi və durmadan, heç bir dəqiqə durmadan bir ay ərzində hərəkət edərək 42 kənddən artıq kəndi azad etməklə düşməndən ta Laçın dəhlizinə qədər gəlib çıxa bilmişdik. Laçın dəhlizinə nəzarət etmək üçün önümüzdə çətin bir yüksəklik var idi. Strateji bir yüksək, Xoçaz yüksəkliyi. Onun alınması üçün Zahir Rzayev həmən əməliyyat öncəsi yenə bizim qarşımızda çıxış edib demişdir. Artıq az qalıbdır. Laçına, Şuşaya az məsafə qalıbdır. Önümüzdə bir maniyə var, Xoçaz yüksəkliyi. Onu alandan sonra biz az bir müddətdə Laçında olacağıq. 1992-ci ilin yay aylarında Ağdərə-Kəlbəcər yolu qısa müddətdə işğaldan azad olundu. Həmin ətrafda yerləşən kəndlər işğaldan azad olundu. Təminatın, təhsisatın yüksək səviyyədə olmadığı bir dövr, bir zamanda. O cür komandirin rəhbərliyi ilə yüksək yuruh yüksəkliyi olan döyüşçülərin əzmi nəticəsində qısa müddətdə Ağdərə-Kəlbəcər yolu azad olundu və sonradan Laçın istiqamətində 40-dan çox kənd işğaldan azad olundu. Artıq dəhlizin üstünə qədər gedib çıxılmışdı. Tığıq 1, Tığıq 2, Sarıbaba, Xoçaz dağı yüksəklikləri alınmışdı hamısı. Və demək olar ki, müharibə son yetmək üzrə idi. General Zadir Rzayev komandanlığın onu Kəlbəcərin müdafiəsindən kənarlaşdırılmasını səhv qərar adlandırıb. O bununla Kəlbəcərin ermənilər tərəfindən işğal ola biləcəyini söylüyürdü. Onun dediyi kimi də oldu. Düşmən Kəlbəcəri işğal etdi. Son nəfəsinə qədər Kəlbəcərin xəyanətin qurbanı olduğunu dedi. Faciə baş verdi. Kəlbəcərdən Zahir müəllimi uzaqlaşdırdılar. Və Zahir müəllimlə mən Kəlbəcərdən uzaqlaşdırandan sonra, inanın, mənim qardaşım Mahir də Laçında Xoçaz dağında idi, komandir batalyonu. Onda alay komandiri idi. Mən Mahirlə görüşdüm Kəlbəcərdə, dedi ki, Zahir müəllim Rzayevin buradan getməsi Kəlbəcərin belini qırmaq deməkdir. Bilirsiniz, gərək nə qədər təcrübəli insan olasan, təcrübəli hərbçi olasan ki, Kəlbəcər kimi bir yerdə rusların 3 desant diviziyasının iştirak etdiyi, gəzdiyi, dolaşdığı ərazilərdə 366-cı polkun texnikasının ən yüksək səviyyədə döyüşə hazır olduğu ərazilərdə Zahir Rzayev yenicə başlanmış təşəkkül tapmaya, hələ yaxşı-yaxşı möhkəmlənməmiş, hələ kifayət qədər texniki təcizata malik olmayan bir ordu ilə onların qabağını kəsdi. Kəlbəcəri müdafiə elədi. Kəlbəcərdə kütləvi qırğınların qarşısını aldı. Kəlbəcər cəmaatını düşmənə qurban verməyə qoymadı, imkan vermədi. Yeri gəlmişkən, General Zadir Rzayev Azərbaycan ordusunun uğursuz
daşaltı əməliyyatının da əleyhinə olub. Amma onu eşitməyiblər. Onlarla şahidi var bu hadisələrin. Əfsanəvi komandir ermənilərin Azərbaycan sərhədini pozmasına cavab olaraq dəfələrlə ölkə rəhbərliyini döyüşü düşmən respublikanın ərazisində aparmağa çağırıb. O inamla deyirmiş ki, biz İrəvanı azad etməliyik. Buna gücümüz və imkanımız var. 1993-cü il avqustun 29-unda General Zadir Rzayev Beyləqan yolunda avtomobil qəzasına düşərək başından ağır xəsarət almış və 3 ay hərbi hospitalda müalicə olunmuşdur. Aldığı o xəsarətin nəticəsində 29 yanvar 2010-cu ildə 72 yaşında uzun sürən ağır xəstəlikdən sonra vəfat etmişdir. 93-cü ildə o atam naməlum şəraitdə yol nəqliyyat hadisəsində düşəndən sonra başından kəllə beyin nahiyəsindən güclü bir travma almışdı, xəsarət almışdı, 21 dənə tikiş qoyulmuşdu. Və o vaxtı hərbi hospitala onu çatdırarkən və orada müayinə olunduqdan sonra həkimlər atama demişdilər və ki, sən artıq bu xəstəlik sənə haçansa bir uza verəcək və ciddiləşəcək. Belə də oldu. 2002-ci ildə artıq başlayaraq onun başında, davranışında və hərəkətində çoxlu-çoxlu problemlər yaranmağa başladı. Və pik xətti çatdı 2009-cu ilə və o vaxtı çox sağ olsun bizim çox hörmətli birinci vitse-prezidentimiz Mehriban xanım Əliyevanın vasitəsi ilə, göstərişi ilə papam, atam Türkiyə Respublikasına hərbi Gülhanı hərbi klinikasına yollanılı anamla birlikdə və ondan sonra mən hələn orada baş verənləri bilmirdim. Rəhmətə gedəndən sonra bu məsələni mənə anam dedi. Onun, yəni həkimlər o vaxtı onun borudan rahat qidalanması üçün bir və eyni zamanda ömrünün uzadılması üçün bir təklif verdilər ki, boğazından əməliyyat olunub, ora bir aparat qoyulacaq və boğaz, ağız tərəfdən yox, boğazından qidalanma olacaq. Dönə-dönə yəni o həkimlərə yəni bildirdi ki, orada da mərdliyini göstərdi, dedi ki, mən buna getmərəm. Və orada imtina elədi bundan. General son nəfəsinə qədər Qarabağın işğalda qalmasından narahat idi. Ürəyində Qarabağ dərdi. Qarabağ miskili köçdü bu dünyadan. Ağır günümüzdə, dar günümüzdə Zahir müəllimə əsl Kəlbəcərli oldu. Hətta mən Zahir müəllimə təklif eləmişdim ki, o qədər sevirdi Kəlbəcəri. Deyirdi, Əli Hüseyin, bu yerdə ömrümün sonunu yaşamaq istəyirəm. Və mən ona dedim ki, Zahir müəllim, narahat olma, evimizin ki, böyük evimiz var, həyətimiz var. Və evimizin yanında sizə yaxşı bir ev də tikdirəcəm. O evlərlə gəlib hamısı yaşayacaqsınız orada. İnşallah bir yerdə çiyin-çiyinə bir. Çox böyük arzuları vardı. Çox təəssüf ki, nə Zahir müəllimin arzusu həyata keçdi, nə mənim arzum həyata keçdi. Və biz Kəlbəcəri itirdi. O Zahir müəllimin orada olsaydı, bəlkə Kəlbəcəri işğal olunmazdı. Hücum zamanı şəxsi heyətin qarşısında döyüş əmrindən əvvəl Zadir Rzayev öz çıxışında belə demişdi. Biz bugün hücuma gedirik. Biz bugün hücum edəcəyik. Bugünə kimi biz müdafiə olunurduq. Bugün düşmən müdafiə olunacaq, əgər bacararsa. Ayağımızın altında olan balaca bir daş uğrunda da qanımızı tökəcəyik, canımızı verəcəyik. O torpaqlar işğaldan azad olunandan sonra Kəlbəcərdə Zahir müəllimin gözəl bir abidəsini uzatmağa bütün Kəlbəcərləri mən birbirindən tövsiyə edirəm. Kim gedəcəksə, bu adam onu eləsin və digər şəhidlərimizin, digər hərbiçilərimizin o Kəlbəcər Allah qoysa bir heykəl bir bağına, dağına çevrilməlidir. Mirovun başında ən böyük heykəlimizi qoyacağıq Ali Baş Komandanımıza, digərlərdə olacaqdır dağların hamısının başında. Çünki bizim Kəlbəcər cəmaatının, Qarabağ cəmaatının o torpaqlardan başqa hansı mərmər saraylarda yaşamağa haqqımız yoxdur və heç o bizə lazım da deyil. Bizə o xarab qalmış Kəlbəcər, Qarabağ lazımdır ki,
Orada gedib adam kimi ömrümüzü yaşayaq və torpaqlarımızı abadlaşdıraq. Bu yolda hesab edirəm ki, bizim son sözümüz Azərbaycan ordusu deyəcək. Vətənin əşkəriyik, yurt bizə əmanətdi. Ən müqəddəs andımız torpağa sədaqətdi. Vətənin tarixini ruhun şad olsun, cənab general. İnşallah ordumuz Qarabağı düşməndən azad edəcək. O gün şəhidlərimizin və bu dünyadan nigaran köçən hərbiçilərimizin də ruhları şad olacaq. Bu torpağa bağlıdır ürəyimiz, canımız. Vətən sənə halaldır nəfəsimiz, qanımız. Yaşa ey şanlı ordu, qüdrətinə can qurban. Yaşa ey odlar yurdu, yaşa ey Azərbaycan. Yaşa ey Azərbaycan. Yaşa ey Azərbaycan.